1988-89-cu illərdə Qarabağda yaşayan ermənilər Artsax Respublikası eşqinə düşüb vur-havra başlamışdı. O vaxtda mən getdim onlara, bax həmin bu şeiri yazdım. Şükür necə də yazmışam elə hey ilə də gördüm. Bu saatdı Xankəndində Allahım bu günə şükür, bir dənə it küçüydə qalmayıb erməni deyilən. Biraz dayan. Ayaq sağla, aydığa Bağ bu yolda çox batmışsız palçığa. Orda-burda nə yirmisiz qoltuğa, nə salmısınız hay-harayı erməni. Çox istahla göz tikmisən yurduma. Sən beləssən qeyrətimə, orduma çox çalışıb heç özümü yorduma. Torpağımda yoxdur payın, erməni. <coughs> Yox edərisin bircə gecədə. Abırsızsın, həyasızsın necədə. Amerikada hardasa bir küçədə anqırırdı orda tayın, erməni. Olmasan göz olanmar qulaqsız belə getsə qalacaqsız qulaqsız arzuları bıça çıxdı maraqsız bəs nə edər indi dayıng Erməni kaş nə ola o gorba ger oyana qarşınızda bir tay qulaq dayana baş götürüb qassının da yana fikirləşin düzün deyin erməni qarabağa baxan gözlər doyanmaz iitlərin barmaqla sayanmaz dünya bilsin qarşımızda dayanmaz milyard ol varsa sayın erməni Siz beləsiz laçınınun əlinə çox düşünsüz daşqına, senilə daşnaqlarından hansı keçsə əlinə alacaqdır öz payını erməni. Bərəkə Allah sizdə olan ədəbə. Yersiz yersiz tələbə bax, tələbə. Dədən, baban nə bax çalıb qələbə. Al bax bu da sonkü payını erməni. Bizdə də var Sultan bəyin qeyrəti. Əyilməzdir Azərbaycan milləti. Çox qoymuşuq başınıza tökməti. Bircə bircə deyim sayın erməni. Kəram bilir kim olar siz zıbıqda. Bax bu yolda çox qəymisiniz qabıqda. Yadında mı 18-də zabuxda tutuldumu necə toyun erməni? Tutuldumu necə toyun erməni? Diqqətinizə görə çox sağ olun.